dənizkənarı bulvar ərazisinə bayır tərəfdən girişin pullu olması idarənin tam səlahiyyətində olan məsələdir. Giriş 1 manat təşkil edir. Bunu Qafqaz İnfoya açıqlamasında Dənizkənarı Bulvar İdarəsinin şöbə müdiri Nazim Məcidov deyib. O qeyd edib ki, Dənizkənarı Bulvarın ərazisi 16 kilometrdir. Bildiyiniz kimi, bulvara hər yerdən giriş pulsuzdur. Yalnız bayıl tərəfdə, su idman sarayının yaxalığında olan kiçik bir hissədə şlaqbaumla keçid pullu olub. Bunu da şəhər sakinlərinin şikayəti əsasında tətbiq etmişik. Belə ki, orada daim avtomobillər ötüşürdü. Cavan oğlan və qızlar maşında saatlarla oturub uyğunsuz hərəkət edirdilər. Eyni zamanda oradan moyka kimi də istifadə edilirdi. Bu da sakinlərin istirahatına mani törədirdi. Bu hissədə keçidin pullu olması bir neçə adamın xoşuna gəlməsə də, yüzlərlə şəhər sakini bəzi əxlaqsızlıqlara görə bu addımımızı alqışlayıb.